20-ci əsrin əvvəllərində nərə balıqlarının sayında xeyli azalma baş verdi. Dənizin yeraltı sərvətlərinin ölçüsüz istismarı və brakonyerlik bu ciddi problemə səbəb oldu. Hal-hazırda qara kürü yalnız akvakultura şəraitində istehsal oluna bilər. Azərbaycan fish farm olaraq biz balıqları Xəzər dənizində tutmur, Neftçaladakı fermalarda yetişdiririk. Kürü istehsalında isə ənənəyə sadiq təbii dadı qorumaq üçün 3,5%-ə qədər duz və bir az da sevgi əlavə edirik. Keyfiyyətli və ləzzətli məhsullarımız yermitik qablarda temperatur rejimini nəzərə alaraq təhlükəsiz şəkildə Bakıya göndərilir və içəri şəhərin mərkəzində yerləşən Baku Kaviar butikində özünə məxsus yer tutur. Burada yüksək ixtisaslı məsləhətçilərimiz kürü haqqında biliklərini sizinlə bölüşməyə, degustasiya təşkil edib zövqünüzə uyğun ən ləziz delikatesi seçməkdə sizə yardım etməyə həmişə hazırdılar. Biz ətraf mühitin qayğısına qalıb müştərilərimizə məsuliyyət hissini aşılayırıq. Unutmayın, satılan kürünün hər bir qablaşdırması üçün dənizə 10 kiçik nərə balığı buraxılır.